Sabahınız xeyirli, gününüz uğurlu olsun. Bəli, yay aylarında insanların sevdiyi istirahət növlərindən biri də çimərliklərə getməkdir. Lakin günün hansı saatlarında dənizə getmək daha məqsədə uyğun sayılır və günəş vannası qəbul edərkən nələrə diqqət etmək lazımdır? Bu barədə isə bizə daha ətraflı məlumatı Pərviz bəy çatdıracaq. Sabahınız xeyirli olsun. Sabahınız xeyir, mən ilk öncə hamını salamlayıram və mövsümü gəldikcə yayda günəşli dönəmdə insanlar çimərliklərə üz tuturlar. Çimərliklərə getdikləri hər zaman bir neçə nüansa diqqət etməlidirlər. İlk öncə də öz sağlamlıqlarını qorumalıdırlar. Bunların içində günəşdən qoruma ilk öncəsidir. Çünki bizə müraciət edən pasientlərin içində günəş yanıqları ilə müraciətlər çoxdur. Bu, adi gələ bilər bəzi insanlara, bir neçə günlük yanıq şikayətidir, keçib gedəcək. Lakin illər boyu, günlərlə bunun davam etməsi gələcəkdə dərimizdə daha ciddi fəsad, daha ciddi xəstəliklər, ən ciddisi olan xərçəngə gətirib çıxara bilər. Buna görə də günəşlənmə saatlarına çox diqqət etməliyik. Günəşlənmə saatları əsasən gün çıxımından saat 10-a qədər, bəzi durumlarda 11-ə qədər, digər saat isə 4-dən sonra, yəni 16:00-dan sonra günəşlənməyi tövsiyə edir dermatoloqlar. Lakin əgər insanlarımızın çoxu erkəndən gedir dənizə və axşama kimi orada qalır, belə edirlərsə, günəşin qızmar vaxtlarında, günün altında uzanmasınlar, günəş vannası qəbul etməsinlər. Qızmar vaxt dediyimiz saat 12, 1, 2, 3 bu radələrdir. Çünki günəş yanıqları ola bilər, bundan başqa istilik vurma və gün vurma ola bilər ki, bu da həyatı təhdid edən dərəcədə ölümə kimi gətirib çıxara bilər. Bundan başqa günəş qoruyucu kremlər mütləq şəkildə istifadə olunmalıdır. Müxtəlif günəş qoruyucu kremlər var. Uyğun bir günəş qoruyucu kremini seçib istifadə etməlidir. Dənizə çimərliyə getdikdə suya davamlı olan günəş qorucu seçilməlidir. Çünki bəzi günəş qorucular suya gedib çıxdıqdan sonra öz təsirini itirirlər. Bir də günəş qorucunu çəkdikdə direkt birbaşa günün altına çıxmaq olmaz. O öz təsir mexanizmini 20-30 dəqiqə sonra göstərməyə başlayır. Ona görə günün altına uzanmadan, günəş vannası qəbul etmədən 20-30 dəqiqə öncə uyğun bir günəş qorucu seçilməlidir. Uşaqlarımıza gəldikdə isə uşaqlarda daha diqqətli olmalı, uşaqlar üçün olan günəş qorucu seçilməli və 2 saatda bir təkrarlanmalıdır. Bəs insanların dənizdə qalma müddəti nə qədər olmalıdır? Ümumiyyətlə, dənizdə çimməyə. Dənizdə qalma müddəti əsasən 30 dəqiqənin üstünə keçməməlidir. Çünki 30 dəqiqədən biz dənizdə də günəşi alırıq, günəş qəbul edirik və günəş yanığı baş verə bilər. Çox elə düşünür ki, günəş qoruyucu krem bunu günəş yanıqlarından qoruyur. Belə bir şey yoxdur. Günəş qoruyucu krem günəşin o zərərli dalğaları var. UVA, UVB, onların müəyyən bir miqdarda keçməyinin qarşısını alır. Lakin müəyyən bir saat fərqi olaraq siz o yanığı, günəş yanığı sizdə baş verə bilər və o günəş dalğasını qəbul edə bilirsiniz. Ona görə vaxta diqqət etmək lazımdır. 10 dəqiqə, 15 dəqiqə suda üzdü çimdi, sonra gəlib çətirin altında günəşdən qorunmalıdır. Bundan başqa gözlərini qorumalılar, eynə istifadə eləməlidirlər, başını qorumalılar, günəş papaqlarından istifadə etməlidirlər. Təşəkkürlər ətraflı məlumat üçün, çox sağ olun. Bəli, çatdıracağımız məlumatlar bunlardan ibarət idi. Siz də çalışın, bu qaydalara riayət edin ki, müxtəlif fəsadlarla da üzləşməyəsiniz. Yeni səhərlərdə görüşənə dək.